Bu günün orta saatlarında Yevlax-Zaqatala-Gürcüstan magistralının Şəki şəhəri ərazisindən keçən hissəsində avtomobil qəzası baş verib. Belə ki, 40 yaşlı Bakı sakini Sevinc Səidova-ya məxsus Kia markalı avtomobillə 48 yaşlı Şəki sakini İlham Məmmədova-ya məxsus VAZ 2106 markalı avtomobil toqquşub. Hadisə nəticəsində İlham Məmmədov yüngül bədən xəsarətləri alaraq Şəki mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faqla bağlı araşdırma aparılır.